Hepimizi salamlıyorum. Hepimizin merkezinde hem de geçirilen baharımızı merak ettim. Hepimizin geldiğiniz için sizlere teşekkür ederim. Hoş geldiniz. Azerbaycanımız tüm emanlı zekalı paşalar güneşe ve büyük günler karalarımız işgalda hazırlıklar. Çok güzel günlerimize yaşadığı için Allah'ımıza şükür ettik ve hamımızın sevgili prezidenti Cenab-ı İlham Aliyev'e her biriniz adından teşekkür ederim. Dəhşətli müharibənin canlı şahid olan hərbçilərimizə, əsgərlərimizə, qazilərimizə təşəkkür edirik. Onlar bugünkü gündə Tövbə Azərbaycanın azad xalqı olaraq yaşadığımız üçün çox böyük, böyük əziyyətlərlə qatlaşaraq sağlamlıqlarından başlayıb olmuşlar. Və heç vaxt borcunu ödəyə bilməyəcəyimiz şəhidlərin ruhu şad olsun. Onlar bizim üçün cavan canlılarına keçmişdir. Dəyərli qonaqlar, bir dəqiqəlik sükutla şəhidlərimizin unudulmaz rollarına yol verin. Allah rəhmət eləsin. İkinci Qarabağ müharibəsində şərəfli və müşəkkətli yol keçmiş əsr qəhrəman şəxsiyyət sərgimizin fəxri qonağıdır. O qonaq ki, nə gecə bilmişdir, nə gündür, nə soyuq bilmişdir, nə istir. Vicdanla vətəninin qulluğunda dayanmışdır. 44 gün ərzində öncə fəhədə döşərək qanlı qadalı müharibənin canlı şahidi olmuşdur. Cənab Prezidentimiz İlham Əliyev tərəfindən bir çox orden və medallarla təşkil edilmiş canlı əfsanə Hadi bir Hadi şərəfli qonağımızdır. Buyurun, bir Hadi. Səhvik sizə də istəyirəm. Çox sağ olun. Mənim arkadaşım, bir yerdən sizə təqdimat üçün. Bahar bizi məlayə. Özəl sərciyə hamımız gəldiyiniz üçün hamımıza təşəkkür edirəm, minnətdarlığımı edirəm. Çox gözəl atmış elədi mənimə və burada birinci şəhidlərimizi yad edildi və bizim üçün daim arxamızda olan cənab Ali Baş komandanımıza təşəkkürümüzü bildiririk. Biz xəf edirik ki, Azərbaycanlıyıq və rəsm məsələlərə baxanda, burada göstərilən şəkillərə baxanda əsasən vətənpərvərlik rəsmləri çəkilibdir. Burada əsas düşür, təşəkkür Məlahətin müəlliməsinə və valideynlərimə. Valideynləri mən şahidiyəm, mən Məlahətin dayısıyam. Çox əziyyət çəkib bu pilləyə gəlib çıxmağım üçün. İnşallah ki, gələcəkdə daha gözəl rəsimlər və daha gözəl sərgilərdə çıxış edək. Təşəkkür edirəm hamınıza. Çox sağ olun.